Türkiyədə baş vermiş zəlzələ ilə əlaqədar Azərbaycan vətəndaşlarının təxliyəsi davam etdirilir. AYNA tərəfindən təxliyə avtobusları ilə indiyə kimi 433 Azərbaycan vətəndaşı Bakıya çatdırılıb. Qeyd edək ki, vətəndaşlarımız Gürcüstan-Azərbaycan sərhədindən Bakıya ödənişsiz şəkildə çatdırılır. Bu artıq 11-ci reisdir. Ehtiyat avtobusları hələcə mövcuddur və tələbat yarandıqca vətəndaşlarımız tam yüksək şəraitdə Bakıya çatdırılacaq.